Növbəti pasiyentimi qəbul edirəm. Çakraları hansı vəziyyətdədir? 7-ci çakradan başlayıram. 7-ci çakra tam bağlı. Çox zəif titrəşimi görürsən, çox zəif titrəşimi var. Bu deməkdir ki, kosmik enerji alınmır, bəsirət gözü bağlıdır, yəni intuisiya bağlıdır. Çakranı yoxlayırıq. Tamam deyəm. İndi ürək çakrasını yoxlayırıq. Üçüncü çakra çox zəif, demək olar ki, o da bağlıdır. İkinci çakranı yoxlayırıq. Bu fişi bağlıdır. Bu nədir? Hamısı bağlıdır. Birinci çakra. Bu da bağlıdır. Başdan ayağa tamamilə bağlıdır. İndi gələk biz çakraları aktivləşdirək. Çakralar hazırda açıqdır. İndi auranı bərpa edəcəyik. Bir də ümumi təmizlənmə gedəcək.